Azərbaycanlılar bugün daha bir itkin hesab edilən Kapitan Cəbrayılov Elnurun nəşi 3 aydan sonra Göygöl rayonuna ailəsinə təhvil verildi və böyük izdihamla Kapitan Cəbrayılov Göygöl Şəhidlər Xiyabanında dəfn edildi. Kapitan Cəbrayılov 2003-2004-cü illərdə mənimlə birgə Xocavənd rayonunun ərazisində yerləşən en saylı hərbi hissədə müddətli hərbi xidmət keçmişdir. Cəbrayılov Elnur mənim dostum olmaqla yanaşı gözəl insan idi. Cəbrayılov Elnur heç kəsə, heç kimə, heç vaxt zərər vura biləcək bir insan deyil idi. Hər kəsdən o yalnız Allahdan rəhmət qazana bilər. Allah Cəbrayılova rəhmət eləsin. Ailəsinə səbr diləyirəm. Və o ağrının necə ağır olduğunu mən də bilirəm. Mənim qardaşım da oktyabr ayında şəhid olmuşdur. Və o ağrını çəkənlərə yenə Allahdan övladlarına rəhmət, özlərinə isə səbr diləyirəm. Thank you.